Buna görə də mühafizəçilər başçı kahinlərin və fariseylərin yanına qayıtdı. Onlar mühafizəçilərdən "Niyə onu gətirmədiniz?" deyə soruşdu. Mühafizəçilər cavab verdi: "Hələ indiyəcən heç bir insan belə danışmayıb." Fariseylər onlara dedi: "Yoxsa sizi də aldadı. Görün, bir rəhbər, yaxud bir farisey ona iman elədi. Bu qanunu bilməyən xalqa gəlincə, onlar lənətə gəlir." Aralarından biri, bundan qabaq İsanın yanına gələn Nikodim onlara dedi: "Qanunumuza görə bir adama qulaq asmadan və nə etdiyini bilmədən onu mühakimə etmək doğrudurmu?" Onlar Nikodimə dedi: "Bəlkə sən də Qalileyadansan. Araşdırsan, görərsən ki, Qalileyadan peyğəmbər çıxmaz." Bundan sonra hər kəs öz evinə getdi.